Valideyn Nəzarəti və İnternet Təhlükəsizliyi Proqramının təqdimatı keçirilib, tədbirdə müvafiq dövlət qurumlarının yerli və beynəlxalq təşkilatları nümayəndələri iştirak ediblər. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova bildirib ki, Azərbaycanda uşaqların internet təhlükəsizliyinin təmin edilməsi üçün silsilə tədbirlər həyata keçirilir. Bu tədbirlərin davamı olaraq, BMT-nin Uşaq Hüquqları Komitəsinin tövsiyələrinə əsasən, Valideyn Nəzarəti və İnternet Təhlükəsizliyi proqramı hazırlanıb. Proqram uşaqların internet təhlükəsizliyi layihəsi çərçivəsində yaradılıb. Valideyn internet təhlükəsizliyi və nəzarət proqramının yaradılmasında əsas məqsəd uşaqların kompüter təhlükəsizliyinin və onlara nəzarətin təmin olunmasıdır. Biz uşaqlarımızı internet vasitəsilə gələcək təhlükələrdən də qorumağa çalışmalıyıq. Əsas təhlükələrdən biri onların cinayətkarların əhatə dairəsinə düşməsidir. Uşaqlar üçün ifrat dərəcədə zərərli olan oyunlar da onlarda müəyyən xoşa gəlməz hallar yaradır. BMT-nin Uşaq Fondunun Azərbaycandakı nümayəndəliyinin rəhbəri Edward Karvat bildirib ki, hazırda internet uşaqlar üçün geniş imkanlar yaradır. Bu imkanlardan yaxşı mənada istifadə etmək lazımdır. Təəssüf ki, cəmiyyətdə bəzi şəxslər internetin imkanlarından istifadə edərək insanlara zərər vururlar. Odur ki, biz onun qarşısını almaq üçün tədbirlər görməliyik. Qeyd edək ki, proqram mindən çox ekstremist amillər, zorakılıq, spam və virus xarakterli və s. kimi filtrləmə məlumat bazası ilə tam formada qoruyucu funksiyası ilə təmin olunub. Eləcə də istifadəçi tərəfindən spesifik filtrləmə funksiyası da əlavə olunub. Proqramda uşağın istifadəsi zamanı keylogger sistemi işə düşərək istifadə etdiyi web saytlar, proqramlar və s. sözlər kimi istənilən məlumatlar qeyd edilərək valideynə ötürülür. Kompüterə uzaqdan vaxt limiti təyin etmək kimi funksiyası da yüksək formada çalışır. Sistemdə əlavə olaraq boş vaxt modundan irəli gələrək blok sistemdə yaradılıb. Valideynlər səhiyyə, psixoloji aspektlər, hüquqi maarifləndirmə, sual-cavab kateqoriyalar üzrə məlumatlar yerləşdirmək mümkündür. Şailə Bayramlı, Zümrüd Bayramova, Cəlil Rəcəbli, Səs TV.